Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyevin göstərişi ilə övladları Qaradağ ərazisində dəfn olunmuş şəhid ailələrinin arzusu yerinə yetirilib. Publika azın rəsmi mənbələrdən. Əldə etdiyi məlumata görə, Bakının Ümumşəhər qəbristanlığında dəfn olunmuş 18 şəhidinin məzarı Yasamal rayonunda yerləşən şəhidlər xiyabanına köçürülüb. Məzarların köçürülməsi prosesi din xadimlərinin və şəhidlərin yaxınlarının iştirakı ilə icra edilib. Məlumata görə, məzarlar açılarkən şəhidlərin ailə üzvləri və yaxınları rəsmi şəxslər də iştirak edib. Qeyd edək ki, məzarların yerinin dəyişdirilməsi ilə bağlı şəhid ailələrinin müraciətləri onların iştirakı ilə ətraflı araşdırılıb. Yaranmış problemin optimal həll yolu müəyyən edilib. Yanvarın 30-unda isə rəsmi qurumların şəhid ailələri ilə bir daha görüşü keçirilib. Onların qəbir yerlərinin dəyişdirilməsi ilə bağlı ümumi istəyi nəzərə alınıb və müvafiq qərar qəbul edilib. Ruhları şad olsun. Başnazir valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsinin yaxşılaşdırılması tədbirləri haqqında qərarda dəyişiklik edib. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar, habelə onların arasından olan şəxslər dövlət, ümumi təhsil, peşə təhsili, orta ixtisas təhsili, ali təhsil müəssisələrini və Azərbaycan Milli Elmlər Akademiyasını bitirdikləri zaman müvafiq təhsil müəssisəsinin və ya Azərbaycan Milli Elmlər Akademiyasının xərclər smetası hesabına 265 manat məbləğində mövsümü paltar və ayaqqabı, ABL Respublika üzrə orta aylıq əmək haqqının 2 mislindən az olmamaqla birdəfəlik pul vəsaiti ilə təmin olunacaqlar. İndiyə də bu məbləğ 27,5 manat olub. Azərbaycanda koronavirus infeksiyasına 142 yeni yoluxma faktı qeydə alınıb, 399 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 222.935 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 222.553 nəfər müalicə olunaraq sağalıb, 3.119 nəfər vəfat edib. Aktiv xəstə sayı 4.263 nəfərdir. Bu azalma ilə əlaqədar yumşalmalar olacaq. Allah ölkəmizi qorusun. Ötən iki semestr ərzində ölkə rəhbərinin müvafiq tapşırığı ilə ünvanlı sosial yardım alan, valideynləri işsiz olan, əlilliyi olan tələbələrin təhsil haqlarını ödədik. Ümumilikdə 15 minə yaxın peşə, orta ixtisas və ali təhsil müəssisəsində təhsil alan tələbələrin təhsil haqları ödənilib. Oxu24.com xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Onun sözlərinə görə, növbəti semestrdə də bu məsələlərin olması hazırda müzakirə mövzusudur. Hər hansı bir qərar olarsa, Təhsil Nazirliyi bunu icra edə bilər, deyə bildirilib. Büdcədən maliyyələşən təşkilatlarda çalışanların əmək haqqına, həmçinin pensiyalara yenidən baxılmalıdır. Bunu Modern Asa açıqlamasında Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov yanacağın bahalaşmasının ərzaq məhsullarının qiymətinə təsirindən danışarkən bildirib. Əhmədov qeyd edib ki, mütəmadi olaraq bu istiqamətdə dövlət başçısı tərəfindən işlər həyata keçirilir, amma indiki bahalaşma fonunda düşünürəm ki, maaş və pensiyalara yenidən baxılmalıdır. Çünki bahalaşma çox sürətlə gedir. Fevralın 1-dən yaz sessiyası öz işinə başlayır. Hesab edirəm ki, parlamentdə də bu məsələyə baxılacaq. Parlamentarinin sözlərinə görə benzin və dizelin bahalaşması fonunda bahalaşma gözlənilən idi.
Məhsulların daşınması zamanı nəqliyyat xərcləri onun qiymətinə təsir edən amildir. Necə ola bilər ki, yanacaq bahalaşsın, amma mal məhsul yox? Yanacağın qiyməti kənd təsərrüfatı məhsullarının qiymətinə də ciddi təsir edir. Amma monitorinqlər göstərir ki, bəzi məhsullar obyektiv səbəbdən bahalaşsa da, çoxu sui-istifadə nəticəsində bahalaşıb. Hətta bəzi məhsullarda bahalaşma 1-2 manat həcmindədir. Bu səbəbdən İqtisadiyyat Nazirliyi yanında Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti nəzarəti gücləndirməlidir, deyə bildirilib. Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovla Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar arasında telefon danışığı olub. Oxu24.com Türkiyə Kivinə istinadən xəbər verir ki, tərəflər Qarabağda atəşkəsə nəzarət edəcək və Ağdamda yerləşəcək Rusiya-Türkiyə birgə monitoring mərkəzi ilə bağlı fikir mübadiləsi aparıblar. Akar monitoring mərkəzinin formalaşdırılması istiqamətində işlərin tamamlandığını bildirib. Mərkəzdə bir generalımız və 38 personalımız təmsil olunacaq. Mərkəzin atəşkəsin davamlılığı, sülhün və sabitliyin bərqərar olunmasına töhfə verəcəyinə inanırıq, deyə bildirib. Azərbaycan Texniki Universitetinin professoru, texnika elmləri doktoru, prezident təqaüdçüsü, radiotexnika kafedrasının məsləhətçi professoru Ulduz Kəngərli 97 yaşında vəfat edib. Oxu24.com xəbər verir ki, Kəngərli 1961-2005-ci illərdə radiotexnika kafedrasının müdür vəzifəsində çalışıb. O, 218 elmi məqalənin, 12 müəlliflik şəhadətnaməsinin, 14 dərslik və dərs vəsaitinin 8 metodiki göstərişin müəllifi olub. Allah rəhmət eləsin. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən yanvar ayı üzrə bütün növ müavinət, təqaüd və kompensasiyaların ödənişi həyata keçirilib. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, müavinət, təqaüd və kompensasiyalar müvafiq kateqoriyalardan olan şəxslərin hesablarına köçürülüb. Yanvar ayı üzrə 550 min nəfərə yaxın vətəndaşa müavinət, təqaüd və kompensasiya ödənilib.